qiymət təklifi həddindən artıq aşağı olduqda sahibkar müsabiqədən kənarlaşdırıla bilərmi? Satın təşkilat hər hansı sahibkarın təqdim etdiyi təklifin qiymətinin ehtimal olunan qiymətlə müqayisədə 20% və daha çox aşağı olmasını müəyyən etdiyi hallarda satın alma müqaviləsini yerinə yetirmək qabiliyyəti şübhəli görünən sahibkardan onun təklifi barədə yazılı sorğu əsasında ətraflı məlumat alır. Bundan sonra da şübhələr qaldıqda belə təkliflərin rədd edilməsi barədə qərar qəbul edə bilər. Bu qərar İqtisadiyyat Nazirliyi yanında Antinisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmət tərəfindən təsdiq edilməlidir.